Gördüyünüz bu görüntülər erməni təxribatı nəticəsində tez-tez meydana gəlir. Belə ki, xarici ölkələrdə Azərbaycan diasporları zaman-zaman Azərbaycan dəstək məqsədi ilə aksiyalar keçirir. Bu zaman bir qrup erməni diasporunun nümayəndəsi aksiya təyin olunan yerə gəlir və təxribat törədir. Doğuş hadisələri zamanı Britaniyada Azərbaycan dəstək aksiyalarından birində də bu hal yaşanıb. Aksiyanın təşkilatçısı olan Britaniya Azərbaycanlılara Assosiasiyasının sədri Hafiz Baxşəliyev deyir ki, istər həmin ölkənin polisi, istərsə də həm vətənlərimiz həmin təxribatçılara anında zərərsizləşir. Biz iyul ayında Tovuz hadisələrində aksiyalara başladıq keçirməyə. Etirazımızı bildirdik erməni səfirliyi qarşısında və ermənilər də hər zaman kimi bizim aksiyadan xəbərləri olduğu vaxtı hələ də səfirliklər onunla da xəbər verir və erməni kilisəsi də var orada. Oranın əlaqələri ilə birləşib bizim qarşımıza gəlib durub və təxribat yaratmağa çalışırlar, bizi provokasiya çəkirlər. Artıq bu bir neçə dəfə belə olubdur. İyul ayının 18-ci bizim Tovuz hadisələrinə bağlı aksiyamızda. Onlar da gəldi, bizim atributlarımızı yerə atdıqları zaman bizim Azərbaycanlı vətənpərvər xanımlardan biri tez atributu yerdən götürdü və bu səfər erməni aktivlərdən biri, kişilərdən biri xanımın üzərinə hücum elədi və bu anda biz onu saxladıq və ara qarışdı, biraz dava düşdü. Onlar həmişə və polislər də var idi və onlara da göstərmək istəyirlər ki, biz başlattıq davanı. Yəni, həmişə belə bizə çox, yəni bu millət həmişə öz pis əməllərində bizim üstümüzə yağmağa çalışırlar. Və ondan sonra biz ikinci aksiya keçirdik, iyul ayının 28-ci yenə də bizim bayrağı təhqir eləmək istədilər və o anda bir anlıq mən o adamı görüb və qarşısını aldıq və yenə də bir çaxnaşma oldu, dava düşdü aramızda. Yəni orada mühafizəçilər və polis bizə ayırdı. Və biz Londonun mərkəzində Tovuz hadisələri ilə bağlı iyul ayında yürüyüş keçirdirdik. Bizim diasporumuz hər bir fərd ayrı-ayrılıqda bir diasporudur. Biz də İngiltərədə, Britaniyada ümumiyyətlə, məsəl üçün, bölgələrdə, məsəl üçün, Manchesterdə, Londonda, məsələn, Şotlandiyada, ayrı-ayrı şəhərlərdə də yəni birliyimizi göstərdik. Bizim vətəndaşlarımız həmrəydilərdir oradan da və bu hadisələrdə daha da bir-birimizə sıx bağlanmağı, sağ bağlanmağımızı yəni, sübut edə bildik bu hadisələrlə bağlı. Ümumiyyətlə, bütün Azərbaycan hər yerdə, istər Avropada, istər öz ölkəmizdə, hamı bu dəqiqə çox sıxdır. Çatışmayan cəhətlər də deyəndə, bizdə çatışmayan cəhətlər istər-istəməz nələrsə olur, ancaq hər şey nöqtəsindən gəlmək olur. Əsas odur ki, birliyimiz, bir-birimizə inamımız olsun və vətənpərvər ruhumuz yüksək olsun. Ümumiyyətlə, mən erməniləri bu qədər daha da yaxından tanımırdım, yenə də çox yaxından tanımasam, ancaq tanıdığım qədərilə ən çox da bu 2016-dan bu tərəfə, 2016 aprel hadisələrindən sonra biz daha aktivləşdik və ondan sonra bu ermənilərin iç üzünü gördükcə baxırıq ki, bunlar doğrudan da ancaq provokasiyayla məşğuldurlar. Düzdür, onların lobbiçiliyi yüksək səviyyədə yəni işləyir, onlar diasporaları işləyən fəaliyyətdədir. Necə lazım fəaliyyət göstərir. Ancaq biz mitinglərdə, orada aksiyalarımızda ermənilər bizim qarşımıza çıxıb, məsələn, Ramiz Səfərovun, Mübariz İbrahimovun şəkilləri ilə üstündə xətt, yəni bunlar cinayətkardırlar, belə bir posterlərlə bizim qarşımıza çıxıb və oradakı xarici adamlara da göstərmək istəyirlər ki, Azərbaycanlılar qatildilər və yaxud qəddardırlar, ancaq əksinə özləridir. Biz ağınla fikirləşəndə elə bir hissdərdi ki, yəni məsələn bayrağımızı yerə atdılar, üstündən ayaqlamaq istədilər, o bir refleksdir. Yəni istər-istəməz biz ona anında cavab veririk. Ancaq biraz ağınla düşünəndə, biraz hisslərə çox qapılmayanda, məsələn onun başqa cür də onlara qarşı biz istifadə edə bilərik. Gəl Azərbaycan! Gəl Azərbaycan! Вот это обезьяна. Вот. Вот.
etnik kültürü.